Tehlikelidir her yan evde kal, indi tehlikelidir her yan evde kal. Özvü koru Azerbaycan evde kal, özvü koru Azerbaycan evde kal. Bilmey olmuyor ne elametti bu, sanki hayat sönüp kıyametti bu. Büyük bir beladı felaketti bu. Çıkma çoxalmasın kurban evde kal, çıkma çoxalmasın kurban evde kal. İndi tehlikelidir her yan evde kal, özvü koru Azerbaycan evde kal. İndi tehlikelidir her yan evde kal, özvü koru Azerbaycan evde kal. Mecburdu mi parka bulvara gitmek, onlar evde de eğlencə düzeltmek. Kanuna lazımdır riayet etmek. Olarsan axırda peşman evde kal, olarsan axırda peşman evde kal. İndi təhlükəlidir her yan evde kal, özvü qoru Azerbaycan evde kal. İndi təhlükəlidir her yan evde kal, özvü qoru Azerbaycan evde kal. Göydə Allah yerdə həkim köməkdi, otur düşün fikirləş nə deməkdi. Bir xəstə üçün on həkim gərəkdi, dərd tapıb axtarma dərman evde kal. Dert tapıb axtarma derman evde kal. İndi təhlükəlidir her yan evde kal, özvü qoru Azerbaycan evde kal. İndi təhlükəlidir her yan evde kal, özvü qoru Azerbaycan evde kal. Ayılmıyırsan hələ də yatırsan, bayra çıkıp öz özvü allatırsan. Hamının hayatın riski atırsan. Nə qədə deyərlər ay insan evde kal, nə qədə deyərlər ay insan evde kal. İndi təhlükəlidir her yan evde kal, özvü qoru Azerbaycan evde kal. İndi təhlükəlidir her yan evde kal, özvü qoru Azerbaycan evde kal, özvü qoru Azerbaycan evde kal.